Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sertifikasiyadan keçen müəllimlərin əmək haqqına artımlar tədbiq oluna bilər. Referansas haber verir ki, cəbhə infoya daxil olan məlumata görə bununla bağlı hökumətə təqdim edilməsi üçün təkliflər hazırlanır. Qeyd edək ki, ölkədə 40 mindən çox müəllim sertifikasiyadan keçib. 2026-cı ilin sonuna qədər 137 min müəllim sertifikatlaşdırmadan keçəcək. Qeyd edək ki, son sertifikatlaşdırmadan keçmiş 5246 təhsil verənin vəzifə maaşına 35%, 17914 təhsil verənə isə 10% artım tədbiq olunur. Ümumilikdə isə ölkədə müəllimlərin mövcud əmək haqları ilə bağlı Elm və Təhsil Naziri Emin Əmrullayev bildirmişdi ki, Azərbaycanda hər 3 müəllimdən biri 2023-2024-cü il tədris ilində 1000 manat və daha yuxarı əmək haqqı alacaq. Qeyd edək ki, sertifikasiyadan keçən bir qrup müəllim sertifikasiyanın nəticələrinə uyğun olaraq əmək haqlarının artırılması ilə bağlı çıxış ediblər. Belə təkliflə çıxış edən müəllimlərdən biri Yardımlı rayon Vərəgədüz kənd orta məktəbinin İbtasinin müəllimi 23 ildir əmək fəaliyyəti ilə məşğul olan Xanverdi Dadaşov Cəbhə infoya bildirib ki, 162 müəllim adından rəsmi şəkildə Elm və Təhsil Nazirliyinə müraciət ediblər. Sertifikasiyada 50 bal toplayan müəllimlər olaraq müraciət etmişik. Lakin birinci dəfə bizə müsbət cavab verilməyib. Ancaq 50 bal məsələsi bu gündə gündəmdədir. Hətta Elm və Təhsil Naziri Emin Əmrullayev də 2022-ci il sertifikasiya imtihanının yekununda demişdi ki, 50 bal yüksək nəticədir və bu nəticəni göstərən müəllimlərin maaşına 35% əlavə veriləcək. Bu barədə mən özüm də 2 dəfə video yazı hazırlayıb müəllimlər adından internet vasitəsilə müraciətlər etmişəm.